Salam, hər vaxtınız xeyir olsun dəyərli Neftçi TV izləyiciləri. Neftçi Mediadanın növbəti buraxılışı ilə qarşınızdayıq. Komandamız ötən turda Tovuz səfərində 0-4 hesabı ilə məğlub oldu. 33-cü tur çərçivəsində Turan Tovuzla üzə gəlmişdi və növbəti turda 34-cü tur çərçivəsində komandamız Baksel Arenada Şamaxını qəbul edəcək və biz bugün bu buraxılışımızda həmin bu iki qarşılaşma haqqında danışacağıq. Mən tək olmayacağım. Həm söhbətim prosport.az saytının baş redaktoru Səbuhi Musayev olacaq. Xoş gəlmisiniz. Xoş gördük. Səbuhi bəy, istəyirdim əvvəlcə danışaq Turan Tovuzla həmin o acı qarşılaşmadan, hansı ki Turan Tovuzla biz bu mövsümdə artıq 5 dəfə üz-üzə gəlmişdik, bu 6-cı duel idi və yalnız bir dəfə qapımıza yol tapa bilmişdilər. Azərbaycan Kubokunun yarım final qarşılaşmasının ilk oyununda Turan Tovuz bir dəfə fərqlənə bilmişdi. Buna dək nə Premier Liqadakı 3 oyunda qol vura bilmişdilər komandamıza, nə də cavab qarşılaşmasında yarım final oyununun. Amma həmin bu qarşılaşmada 4 top buraxdı komandamız və 4 cavabsız top. Buna əsas səbəb kimi nələr göstərmək olar? Məsələn, bir sıra amillər var, hansı ki komandamızda təbii ki cəzalı, zədəli oyunçular var idi. Bundan əlavə baş məşqçi Laurencio Regecamp da bildirdi ki, belə deyək, heyəti, komandanı bir qədər oyuna motivasiya eləmək çətin olub onun üçün. Siz nə düşünürsünüz? Əsas amil nə idi? Bunlar səbəb idi mi, yoxsa bəhanə idi mi? Ümumiyyətlə, Tovuzdakı oyunlar hər zaman Neftçi üçün çətin olub. Bunlardan da əsas amillərdən biri təbii ki süni örtü meydançası olub ki, burada həmişə Neftçi çətinlik çəkib. Düzdür, qeyd edirsiniz ki, bir top buraxmışdı buna deyək. Amma digər oyunlarına nəzər yetirsək, Neftçinin süni örtüklü meydançalarda çətinlik çəkdiyini görmək mümkündür. Düzdür, Kubokda məsələn bu oyun 1-0 olmuşdu. Sual oluna bilər ki, niyə 4-0 oldu bu dəfə məğlubiyyət? Bunun da ikinci faktor kimi göstərmək olar ki, motivasiya problemi. Çünki Neftçinin Kubokdan fərqli olaraq motivasiya, çempionat üçün motivasiyası qalmayıbdı ki, komanda yəni belə də stimul olsun. Komanda nə ikinci yerə çıxasıdır, nə birinci yerə çıxasıdır. Yəni üçüncü yerdə kiməsə təhvil vermək məsələsindən söhbət gedə bilməz. Yəni artıq üçüncü yeri tutması, birinci medallar qazanması tam rəsmiləşib deyə Neftçinin motivasiyası yox idi. Burada da təbii ki, əsas faktor baş məşqçi amilidir ki, yəni baş məşqçi daha çox belə oyunlarda professionallıq nümayiş etdirərək futbolçularını konsentrasiya edə bilsin, futbolçularını oyuna motivasiya edə bilsin, stimullaşdıra bilsin. Amma görünür ki, bu məsələləri o bacarmadı və futbolçular ilk 3 topda artıq yəni Neftçi futbolçuları bilmirdilər nə etsinlər. Yəni həmin məhz 3 qolda ilk hissədə yəni Neftçinin futbolçularının nə etmək istədikləri bəlli deyildi. Və fasilədə də hətta mən deyərdim ki, Regecampın əlində yaxşı imkanlar var ki, ən azı fasilədən sonra oyunu xeyrinə çevirsin. Amma yenə biz düz müəyyən dəyişikliklər oldu, müəyyən bir belə deyək də üstünlük oldu. Rəqib qapçısı top qaytardı, cərmə zərbəsində məsələn Emin Mahmudovun zərbəsi var idi. Amma ümumilikdə götürdüksə yenə bir top vuruldu və Neftçi demək olar ki, yəni oyun ərzində belə çox ciddi bir real təhlükə yarada bilmədi. Burada indi bir başqa məqamlar da var, istisnaları da qeyd edir. Təbii ki, burada rəqibin də bir psixoloji baxımından belə deyək də qələbə istəyi var idi. Çünki bilirsiniz ki, bir yaxınlarda elə ötən ay apreldə Turan Tovuzu məhz Neftçi Kubokun yarım finalından əlavə oyuna əlavə olmuş dəqiqə qolları ilə turnirdən çıxartmışdı. Və bu da Turan Tovuz futbolçularında bir xüsusi bir motivasiya formalaşdırmışdı. Bir belə deyək də jurnalist dilindən desək, adətən mətbuatda belə yazılır. Yəni qisas hissi formalaşdırmışdı ki, oyuna onlar başqa bir gözlə yanaşırdılar. Amma Neftçinin futbolçularına qeyd etdim kimi o həmin o motivasiya yox idi ki, yəni deyək məsələn Turan Tovuz üzərində qələbə qazandıq, bizə nə verir heçsinə. Neftçiyə Laurencio Regecamp gəldikdən bu yana istənilən qarşılaşmada, Turan Tovuz qarşılaşması istisna olmaqla, Avrokuboklarda, Liqada, Kubokda, yoldaşlıq oyunlarında, bütün maçlarda sxemi saxlayıb. 4-3-3 oynamışıq, 4-2-3-1 də deyə bilərik buna. Və sxem qalıb, komandanın heyətində zədəlilər də olub, cəzalı futbolçular da olub. Yəni Turan Tovuzla qarşılaşmadakından daha çox itkimiz olan oyunlar olub, amma baş məşqçi heç vaxt sxemi dəyişməmişdi. Həmişə 4-2-3-1-dən, 4-3-3-dən istifadə edib və müəyyən rotasiyalara gedib. Amma Turan Tovuzla qarşılaşmada ilk dəfə idi ki, şəxsən mən ilk dəfə görürdüm ki, Neftçi 4-4-2 oynayırdı, ön xəttdə çıxış edirdi Bogomolski ilə Mateus Saldan, ya yarım müdafiədə solda Lebon normaldır, başa düşdük, ortada Fərid Yusifli ilə
Ata Caber idi, sağda isə Emin Mahmudov idi. Sizcə ehtiyac var idi mi? Yəni belə bir neyse yoxlamağa və düzülüşü dəyişməyə? Çünki komandamızı vurguladığım kimi indiyə qədər istənilən məqamda nə qədər itki olsa belə sxemi dəyişməmişdi. Düzülüş dəyişməmişdi meydanda, amma Trantovuzla qarşılaşmada başqa bir düzülüş gördü. Səhv edirəmsə həmin oyuna Neftçi 3 müdafiəçi ilə çıxmışdı. Yox, 4 müdafiə 4 idi. 4 müdafiəçi ilə çıxdı, amma yəni Stankovic yox idi, Hoca Takverdi yox idi. Yəni mərkəz müdafiəçisi kimi səhv edirəmsə bir dənə Kvekveli idi. Eddi İsrafilov çəkilmişdi Salomonun yanına yəni, və sol ümumilikdə yəni nominal olaraq yəni demək istəyirəm ki, yəni müdafiə olaraq 3 müdafiəçi idi. Yəni mənə də məsəl üçün o biraz anlaşılıqlı gəlmədi ki, yəni niyə məhz 2 hücumçu? Düzdür, mən yəni bu verişlərdə həmişə çox var müdafiə eləmişəm ki, məsələn Bogomolski start heyətdə olsun. O daha çox dedikdə mövsümün ilk dövrəsinə aid idi. Amma ilk dəfə yəni mən də görürdüm. Yəni Bogomolski və Saldanya iki mərkəz hücumçusu birdən-birə start heyətdə meydana çıxırlar. Mən də düşünürəm ki, hardasa elə bir bu amil də biraz rol oynadı, çünki Neftçi biraz özündən yad olmayan taktiki sxemdə meydana çıxmışdı. O belə olduqda biraz futbolçuların da anlaşmasında müəyyən problemlər, xətlər arası əlaqələrin anlaşılmazlığı falan forma meydana çıxır. Bu da düşünürəm ki, müəyyən məqamda öz rolunu oynadı. İkinci hissədə amma fikir verdinizsə, Regenkamp müəyyən dəyişikliklər edib, belə bil əvvəlki biraz düzülüşə qayıtmağa çalışdı, amma onun da artıq belə deyək iş-işdən keçmişdi. Hesab artıq 4-0 olandan sonra onun da elə bir çox böyük rolu olmadı. Və fikir verdinizsə, həmin bu belə deyək düzülüşdən əlavə bir qədər əvvəl vurguladıq. Mövqelər üzrədə dəyişikliklər var idi. Komandanın futbolçularından məsələn Erdi İsrafilov çəkilmişdi müdafiənin mərkəzində, Salomon Kürkveliyan ilə birlikdə çıxış edirdi. Kenny Saif sol cinah müdafiəçisi kimi oynayırdı. Yəni heyətdəki futbolçulara baxdıqda, yəni düzülüşə deyil də adlara baxanda ideal 11-lik görürdük. Yəni nəzərə alsaq ki, Stankovic cəzalıdır, Hoca Takverdi zədəlidir, Azər Əliyev zədəlidir. Bunları nəzərə aldıqda, bunların fonunda heyətə baxdıqda, ilk 11-liyə baxdıqda belə deyək, güclü, ideal bir 11-lik görürük, amma meydandakı düzülüşü gördükdə artıq görürük ki, tamam başqadır düzülüş. Həm Kenny Saif sol cinah müdafiəçisi oynayır, Eddie İsrafilov müdafiənin mərkəzində çıxış edir. Necə fikirləşdiniz? Şəxsən mən düşünürdüm ki, əgər belə itkilərimiz varsa, məsələn Stankovic, Höcət, Azər Əliyev Neftçi 2-dən və yaxud ehtiyat oyunçular skamyasında qalan oyunçulardan istifadə olunsaydı, düşünürəm ki, həmin heyət 4 top buraxsaydı, bu qədər tənqid olunmazdı. Ən azından deyərdik, başa düşərdik ki, gənclər ilk oyunlarıdır, təcrübəsizlər. Heç təcrübəsizləri qoyaq bir kənara, mərdçilik çıxış edə bilərdi. Yəni onlara Ömər Qurbanov adında futbolçu var idi, məsəl üçün. Razıyam, əslində mən o məqamı deməyi unutdum. Həqiqətən də, yəni 4-0-da bəlkə, yəni baxırsan ki, elə əslində komandada nə qədər taktiki düzülüş fərqli olsa belə, əsas heyət oyunçulardır. Yəni deyək ki, hansısa bir əvzici heyətdən bir hansı bir futbolçu cəlb olunmayıbdı. Əsas heyət oyunçulardır. Yəni bunun müqabilində 0-4 hesablı məğlubiyyət, yəni bir mənalı olaraq artıq belə deyək də, birinci baş məşqçinin, sonra futbolçuların günahıdır ki, yəni bu hesab Neftçi kimi komandanın adına yarışmayan hesabdır. Yəni sən motivasiya verə bilmirsənsə, deməli artıq iş burada düzgün qurula bilmir. Yəni Neftçi komandası lap belə deyək də, çempionluğu təmin edibsə belə, ikinci yer təmin edibsə, deyək hansısa bir titulu təmin edibsə belə, Neftçi bütün oyunlara motivasiyayla çıxmalı. Çünki sənin bu komandanın adı var və 0-4 hesablı məğlubiyyət artıq komandanın adına yaraşmır. Ona görə də ilk növbədə motivasiya rol oynamalıdır və razıyam ki, bəli, əgər motivasiyası yoxdursa komandana, yəni futbolçuları motivasiyalaşdıra bilmirsə, gəncləri buraxmaq məsəl üçün meydana mümkündür. Çünki onlarda bilirsiniz ki, yeni futbolçularda özlərini göstərmək üçün daha belə deyək, alışıb yanırlar, bəli. Çünki istəyirlər ki, özlərini baş məşqçiyə göstərsinlər, növbəti mövsüm üçün əsasiyyətdə oynamaq istəsi olsunlar. Yəni Avrokuboklarda da olmasa, deyək, toplanışa yay təlim məşq toplanışına aparılsınlar. O baxımdan məsəl üçün gəncləri buraxmaq olar. Bax, bundan sonrakı oyunlarda, məsəl üçün, yəqin Şamaxı ilə oyunda danışacaq, o oyunda müəyyən gənclər bəlkə də imkan vermiyorlar. Şamaxının qol vuracağını yəni proqnozlaşdırmaq istəmirəm, yəni proqnoz vermək istəmirəm bu barədə, amma ümumilikdə Neftçi üçün çox çətin oyun olacaq. Həqiqətən çox çətin olacaq. Yəni heç kəs düşünməsin ki, Neftçi öz meydanında oynayır, Şamaxı outsiderdir, yox. Çünki Şamaxı
bilirsiniz ki, ən çox da belə deyək, Səba ilə turnir cədvəlində. Turnir cədvəlində, yəni Premier Liqada qalmaq üçün mübarizə aparır. Son 3 turda artıq komanda çalışacaq ki, yəni bəlkə də elə bu Neftçiyə məğlubiyyət Şamaxının Premier Liqadan düşməsində böyük rol oynayacaq. Ona görə çalışacaq ki, ən azı minimal hesablı bir yerdə minimal, daha doğrusu heçsə etsin. Yəni bəlkə də o həmin o bir xal gələcək üçün Şamaxının Premier Liqada qalmasında böyük rol oynayacaq. Ona görə də Neftçi üçün həqiqətən çox çətin oyun olacaq. Neftçi də yenə bayaq qeyd etdiyimiz kimi, yəni artıq o hesabı unutdurmaq üçün artıq rəqibin outsider olmasını nəzərə almamalıdır. Yəni rəqib bəzən də fikirləşəndə ki, yəni, rəqib outsiderdir, bir az da elə bil oyuna köklənmədə, bəli, oyuna köklənmədə müəyyən problem olur. Bu da yenə tam təbii olaraq baş məşqçinin üzərinə düşən məsələdir ki, yəni o ondan asılıdır ki, o futbolçularını hansı formada belə deyək kökləyə biləcək. O əgər yaxşı formada, yəni komanda köklənsə, düşünürəm ki, yəni, Neftçi qələbə qazanacaq. Heyətlə bağlı istəyirəm danışaq. Məsələn, Stankovic'in cəzası davam edir. Azər Əliyevlə Hüceyt Akverdinin zədəsi də tam hələ aydın deyil, aydınlaşmayıb ki, oynaya biləcəklər, oynamayacaqlar. Xüsusən müdafiə xəttində bir artıq suallar ortaya çıxır ki, komandamız keçən oyunda müdafiə xəttini dəyişdi və 4 cavabsız qol buraxdıq. Bu qarşılaşmada, ümumiyyətlə, heyətlə digər mövqələr haqda da təbii ki, fikirlərinizi bilmək istəyərdik, amma xüsusən müdafiəni necə gözləyirsiniz? Stankovic'in cəzası davam edir və zədəllərimiz də var müdafiəçilər arasında. Yenə gözləyirsiniz, Eddie İsrafilov çəkilsin mərkəzə, Kenisayev sol cinah müdafiəçisi kimi oynasın, həmin dörtlü mü olacaq, yoxsa artıq başqa variantlar mı fikirləşməlidir baş məşqçi? Bunu deməkdə biraz çətinlik çəkirəm açığı, amma belə deyək də baş məşqçinin də səhv etmirsə, oyun Turan Tovuzla oyundan sonra fikri var idi ki, Eddie İsrafilova biz daha çox oynamaq şansı verməli, çünki zədədən sonra axırıncı Turan Tovuzla oyunda 79 dəqiqə səhv etmirsə meydanda olmuşdu. Fikirləşirəm ki, Eddie oynadılacaq, amma bax onun yenidən mövqeyi maraqlıdır ki, yəni mərkəzdə oynadılacaq mı, yoxsa ola bilsin ki, deyək ki, yenə bir belə deyək də fərqli bir oyunçu deyə atacaq verir məsəl üçün oynatsın, amma bilmirəm nə dərəcədə o real olar. Yəni orada daha çox baş məşqçi futbolçularını potensialına daha rahatı məşq zamanı onları hansı formada sınamasından çox şey asılıdır. Ola bilər ki, artıq etdi, belə deyək də müəyyən uğursuz praktikada olsa, o praktikadan keçibdir. Ola bilər bu dəfə də Eddie-yə şans versin. İstəyərdim elə birinci hakimlik haqqında danışaq. Neftçi Şamaxı oyununun hakimləri açıqlanıb. Baş hakim Əliyar Ağayev olacaq. Son turlarda xüsusən Neftçinin oyunlarında hakimliyə çox toxunulur. İstər oyundan o əvvəl, xüsusən də oyundan sonra geniş müzakirəyə səbəb olur. Düzdür, Turan Tovuzlu oyunda düşünürəm ki, buna belə bir hakimlik bir şey yox idi, amma ona da olan qarşılaşmalarda Tovuzla hər iki kubok qarşılaşmasında hakimlərin kobud səhvləri var idi. Həmçinin belə deyək Qarabağlı oyunda da müzakirə olunacaq məsələlər var idi. Nə düşünürsünüz Şamaxı ilə oyunda da eyni hal bizi gözləyir aqibət? Xüsusən Neftçinin prezidenti Kamran Quliyev cəzalandırılmışdı baş hakimlə belə deyək dialoquna görə və düşünürəm ki, məhz elə bu oyuna Əliyar Ağayevin təyin olunması, üstəgəl də bir məqam da var ki, orada hakim inspektor da Barış Şimşəkdir. Yəni Affa Hakimlər Komitəsinin sədrinin təyin olunması, yəni tam təsadüfü deyil. Yəni elə bu məqamlar müəyyən mənada rol oynayıbdır. Baxmayaraq ki, Neftçi üçün o qədər də əhəmiyyətli olmasa da, amma Şamaxı üçün əhəmiyyətlidir. Biz nəticə təbii ki, Premier Liqanın turnir cədvəlinə təsir edəcək maçlardan biridir. Ona görə də Əliyar Ağayevin təyinatı və Barış Şimşəyin təyinatı, yəni təyinat deyərkən, yəni öz-özünü təyin edib də belə deyək. Və son turlarda sıx-sıx bu hal baş verir. Həm Kubok qarşılaşmasında, həm Premier Liqada, hətta divizyonda belə Neftçinin oyunlarında tez-tez görür ki, hakim inspektor Barış Şimşək şəxsən özü olur. O, yəni o qeyd etdiyimiz məqamlara görə də mən elə düşünürəm ki, o hakimliklə bağlı müəyyən söz-söhbətlər olur və Barış Şimşək artıq özü görünür Neftçinin maçlarında olmasını istəyir ki, həmin hakimlərin işinə qiymət versin. Düşünürəm ki, bu Turan Tovuzdan oyunda məsələn özünüz qeyd etdiniz ki, bir Neftçi rəsmisi də özünüz qeyd elədiniz ki, yəni elə bir hakim səhvi yox idi. Mən də düşünürəm ki, vurulan qollarda bir ofsayt yox idi, VAR müəyyən bir səhvə falan yol vermədi. Ümumiyyətlə, VAR-a ehtiyac olmadı mən bildiyim qədərli. Yəni, qollar düzdür, qoldan sonra baxılır, amma yəni elə bir müdaxilə qeydə alınmadı, qollar hamısı düzgün şəkildə vurulmuşdu.
Və on bu masada düşünürəm ki, elə bir hakimliklə bağlı problem olması nəzərə alaq gözlə baş hakim Əliyar Ağayevdir. Yəni olsa müəyyən mənada varla bağlı müəyyən problem ola bilər. O da hakim inspektor da artıq Barış Şimşək isə yəqin közlə nəzarət edəcək o məsələlərə. Düşünürəm ki, elə bir problem olmayacaq hakimliklə bağlı. Tək elə olsun, yəni biz həmişə vurğulayırıq hakimlik haqqında danışılanda ki, ümid edirik ki, qarşılaşmadan sonra, oyundan sonra danışılacaq əsas məsələ, müzakirə olunacaq məsələlərdən biri hakimlik olmayacaq. Olmasın, Amma təəssüf ki, son oyunlarda bu sıxlaşır və tez-tez məcbur oluruq ki, bu haqqında danışaq. Ümid edirik ki, sizin də dediyiniz kimi Şamaxı ilə qarşılaşma bunlardan biri olmayacaq. dövrənin son maçında Neftçi və Şamaxı arasında. Şamaxı o statistikanı müəyyən mənada o qolsuzluq statistikasını poza bilər. Amma ümumilikdə yenə mən öz fikrimdə qalıram ki, yəni düşünürəm ki, Neftçi öz meydanında oynayır, azarkeşlər bura buraxılacaqlar. Neftçi qələbə qazanacaq. Sadəcə olaraq belə deyək də, Şamaxının o bayaq qeyd elədik ki, o motivasiya məsələsi var ki, onlar mümkün qədər bu komandadan, rəqibdən xal almağa çalışacaqlar. 3 xal da olmasa heç etməyə çalışacaqlar. Ona görə də yəni xal almaq üçün ən azından düzdür 0-0 da bitə bilər, amma qol vurmalısan ki, yəni belə deyək də, ya 3 xala ya da ki heçsiyə ümid eləyəsən. Ona görə də fikrimi təkrarlayıram ki, bu oyun Neftçi üçün çox çətin maç olacaq.